Ukraynada son vəziyyəti bizimle hazırda Lvov'dan bir başa bağlantıda olan əməkdaşımız Amal Alşarlı çatıracak. Salam Amal, buyur, eşidirik səni. Teşekkür ederim Ruslan, her vaxtın xeyir. Ukraynanın qərb regionu müharibənin ilk günlərindən əslində arxa cəbhə mövqeyindədir. Burada döyüş əməliyyatları getmir, lakin son iki gündə bu regionda gərgindir. Səhərin ilk erken saatlerinde Lvov şehrinde hava hücumu tehlikesiyle bağlı haberdarlık edildi. Şehrin ses güçlendiricileri vasıtasıyla ehaliye komendant saatı bitse de mecbur olmadığı müddetçe küçüğe çıkmamak tövsiye edildi. Ardından iki partlayış sesi geldi. Sonra resmi dairelere yakın yerli medya kurumları bu sesin hava hücumundan müdafiye mexanizmlerinin raket zararsızlaştırma ameliyatından kaynaklı aklandığını bildirdiler. Lvov vilayeti ərazisinə və qonşu vilayətlərə artilleriya atışları həyata keçirilib və raketlər zərərsizləşdirilib. Gecə saatlarında Kiyev vilayeti də qaynar keçdi. Döyüşlər oldu. Kiyev şəhərinə giriş çıxışı təmin edən strateji yollar və nöqtələrə nəzarət uğrunda döyüşlər getdi. Hazırda an itibariyle paytaxt Kiyev Ukrayna Silahlı Qüvvələrinin tam nəzarəti altındadır. Ukrayna Müdafiə Nazirliyinin statistik açıqlamaları da var, onları da diqqətinizə çatdırım. İndiyə dək Rusiya ordusuna məxsus 362 tank, 1790 döyüş maşını, 135 artilleriya sistemi, 58 hərbi təyyarə, 83 helikopter vurularaq zərərsizləşdirilib. Rusiya ordusuna ait texnikanı yanacaqla təmin edən 60 rezerv dağıdılıb. Bu saatte hələ ki bu kadar Ruslan, irəliyən saatlerde yenilikler olarsa ASTV xəbərin efirində olacaq. Hələlik. Təşəkkür edirik Kemal, ətraflı məlumata görə ümid edirik ki müsbət irəliləyişlər olacaq və əlbəttə ki dünyada sülh nə qədər olarsa bir o qədər dünyamız gözəl olar.